bir ədyal artıra bilər, bir qış geyimi artıra bilər. Yəni köməklik eləyə bilərik. Ərəsim bəy də salamlayıram burada. Yaxşı ki varsınız deyirəm. Ərəsim bəy, xoş gəlmisiniz. Xoş gördük Ələndər bəy, xoş gördük Validə bacı. Mən qardaşımızın adını Elman bəy səhv eləmirəmsə. Elman bəy, müsaadə. Çox gözəl, çox xoşdur görmək. Bütün Azər Freedom izləyicilərini salamlayıram. Bütün xalqımızı salamlayıram. Və ilk növbədə baş vermiş hadisə, faciə ilə, təbii fəlakətlə bağlı, onun ağır nəticələri ilə bağlı. İlk növbədə Türkiyə xalqına və həm də Azərbaycan xalqına və həm də Suriya xalqına mən öz həqiqətən ağrılarımı çatdırmaq istəyirəm. Bu təbii fəlakətdir. Təəssüf ki, bu baş verdi. Amma heç kəs bundan sığortalanmayıbdır. Və mən danışa bilərəm, mən icazəsiz davam elədim. Bəlkə üzr istəyirəm. Yəni, hər bir faciədə, hər bir fəlakətdə hər bir pis işin bir yaxşı tərəfi də var həmişə. Bilirsiniz, bax, bu tərtər qətliamını araşdırmağa başlayandan etiraf edirəm. Mənə çox insanlara deyiblər, bax, bu sözü olduğu kimi deyirəm. Özünü risk atma, düşmən qazanma, onsuz da bu xalq qədir bilən deyil. Belə-belə sözləri çox, hər birimiz eşitmişik həyatımızda, mən əminəm buna. Bu məqsədli şəkildə bizi bir-birimizə qarşı qoymaq, bizi parçalamaq üçün ortaya atılan fikirlərdir. Nə bilim, güya atalarımız deyibdir ki, el üçün ağlayan göz kör olar və s. Onu deyən bizim atalarımız olmuyordu. Onu deyən başqalarının ataları olub, bizə sırıyıblar onu. Mən bugün gördüm ki, bu xalq üçün ölməyə də dəyər. Bu boyda problemlər içində yaşayan, bu boyda çətinlikləri olan, öz məişətini olduğu kimi təmin eləyə bilməyən azərbaycanlılar, sadə azərbaycanlılar, Türkiyədə baş verən faciəyə belə reaksiya verdisə, bu pafos deyil, həqiqətən bu xalq üçün ölməyə də dəyər. Mən xalqımı belə tanımışam. İndi mən Validə xanımın dediklərini eşitdim. Bəli, bax, həmin o insanlar, Validə xanımın ətrafındakı insanlar, təkcə tərtər qətliamında əziyyət çəkmiş insanlar yox. Elə bölgənin hamısının insanları, Qələndər bəy, Validə xanım, siz hamınız məndən yaxşı bilirsiniz, hansı çətinliklər içində yaşayır. Amma insanlar axır tikəsində bölüşməyə hazırdır. Və biz bunu 44 günlük müharibədə də gördük. Biz bunun hamısını yaşadıq. Ona görə mən istəyirəm, bizim insanlarımız özündən bədgüman olmasın. Valla, dünyanın 30-dan çox ölkəsini görmüşəm. İkisində, birində bir qədər az, birində çox yaşamışam. Heç kimdən aşağı xalq deyilik. Ümumiyyətlə, belə xalq yoxdur. Özünüzü aldatmayın. Bu sərsəm təbliğatlara, özlə bəzən çox belə gözəl şəkildə bəzədilib, düzədilmiş təbliğatlara uymuyor. Gözəl xalqı, möhtəşəm xalqı. Və bu xalq üçün dediyim kimi hər şeyə getməyə dəyər. Bilirsiniz, mən dünən, bugün daha doğrusu da, mən həmişə bu vaxt fərqindən dünən deyirəm, çünki burada dünən idi onu yazanda, Bakıda artıq səhər idi. Suriyalılarla bağlı bir post yazdım və insanların mütləq əksəriyyəti onlara öz mərhəmətini ifadə elədi. Bir-iki nəfər dedi, nə bilim, Suriyalılar özləri belə, ay nə bilim, erməniləri dəstəklədilər, belə, belə. Bu yanlış yanaşmadır, kökündən yanlış yanaşmadır. Spitak zəlzələsi baş verəndə Ermənistan artıq bizə qarşı təcavüzə başlamışdı və Azərbaycanlılar ora köməyə getdilər, təyyarə qəzasında şəhid oldular. Bəli, onlar şəhiddir. Başqasının faciəsinə əl uzadan, hətta düşmənin də insanlıq dəyərini hər şeydən yüksək tutan insan bu yolda həlak olursa o şəhiddir. İnsanlıq uğrunda həlak olanın hamısı şəhiddir. Yadınızdadır təyyarə məsələsi. Onu dedilər qəzəyə uğratdılar, dedilər qəzəyə uğradı. Bilmirik biz bunu, dəqiq bilmirik. Amma hər bir halda nə qədər insanımız həlak oldu. Düşmənə faciə uğramır.
faciəyə uğramış, təbii fəlakətlə üzləşmiş düşmənə əl uzatmış xalqıq biz. Bunu unutmamalıyıq. Ona görə də bir-birimizə, özümüzə daha mehriban olmalıyıq. Suriyada baş verən insanlıq faciəsidir. Eyni ilə Türkiyədə baş verən kimi. Amma Bəşər Əsəd rejiminin cinayətləri üzündən bu dövlət, bu xalq bugün təcrid olunub və onun əziyyətini Bəşər Əsəd çəkmir. Həmin o zəlzələ bölgəsindəki Suriyalılar çəkir və onlar sadə insanlardır. Onlar onsuz da uçurdulmuş, dağıdılmış, rusların bombalayıb yerlə yeksan eləmiş olduğu evlərdə yaşayırlar. İndi təsəvvür edin onların vəziyyətindədir. Yəni, biz bunu gördük. Biz gördük ki, insanlar bunu öz ağrısı kimi, öz acısı, öz faciəsi kimi qəbul elədi. Və biz bunun hamısından, mən əminəm, artıq bir uğurla çıxdıq, bir qururla çıxdıq. Hələlik mən bunu demək istəyirdim. Mən bir daha hamımıza başsağlığı verirəm. Bu ağır faciədir. Amma bir şeyi heç zaman unutmamalıyıq. Təbii fəlakət olsun, xəstəliklər olsun, pandemiyalar, epidemiyalar. Bu bir xalqın, bir bölgənin, bir şəhərin faciəsi deyil. Bu insanlıq faciəsidir və buna bütün insanlıq reaksiya verməlidir. Mən ümid edirəm ki, yaxın günlərdə qərb ölkələri də bir variant tapıb Suriya xalqına kömək əlini uzadacaqdır. Türkiyə simvolik uzadıqlar, düzdür, yardıma da gediblər. Dünən mənə İsraildən bir nəfər dedi ki, İsrail ən tez reaksiya vermiş ölkələrdən biri olub və öz xilas edici xidmətlərini yollayıbdır Türkiyəyə. Dost, dostdur öz yerində, amma ilk növbədə insan olmağımızı, insanlıq dəyərlərinə sahib çıxmalı olduğumuzu unutmamalıyıq. Təşəkkür edirəm. Ərəsun bəy, mən bir məsələni burada dedim, istəyirəm bir daha elə sizin də fikrinizi alım o məsələ ətrafında. Mən elə gəlir ki, əlbəttə yenə təşəkkür edirəm ki, mən ilk yardım edən dövlətlər içərisində birinci bizik və 500-ə yaxın həkimliyi xilas etisi iştirak edibdir. Üst təyyarə sonradan göndərilib. Və hətta bilirəm ki, Heydər Əliyev fondu da yardımlar üçün müəyyən addımlar atmağa başlayıb ki, o ən əsas vacib olan məsələləri göndərmək. Amma vətəndaşlarımız, millətimiz, mən o paylaşımları mən də görmüşəm, adama həqiqi mənada qürur verici bir halda, amma bu bütün Azərbaycan boyu həyata keçirilə bilər və əsl Azərbaycan Türkiyə qardaşlığının, dostluğunun və bir millətin doğrudan da eyni faciəni eyni cür yaşaması kimi bax bir halı gerçəkləşdirmək imkanımız var və bunun üçün o vətəndaş təşəbbüslərinin önünün açılması məsələsini ilk olaraq mən deyirəm ki, yəni bu hər bir ərazidə həyata keçirilsə daha gözəl olardı, daha yaxşı olardı. Yəni millətin doğrudan doğruya qaldırdığı o deyək ki, ağır nəticəni bəlkə də dövlət gücündən daha çox güclü olacaq, daha effektli olacaq və daha təsirli olacaqdır. Bir bu məsələni məsələyə, ikinci bir mühüm məsələ kimi də mən Türk Dövlətlər Təşkilatı ilə əlaqəli Azərbaycanın bir təşəbbüs kimi çıxış etmək imkanları, Türk dövlətlərinin bu məsələdən istifadə edib daha ciddi birlik nümayiş etdirmək kimi bir şansının olduğu və İstanbulda və yaxud da Ankarada toparlanıb bu faciənin nəticələrini aradan qaldırılması ilə bağlı həm millətinin, hər özlərini təmsil etdiyi millətlərin və dövlətin bütün potensialının ortaya qoyulması kimi bir deyək ki, prosesi həyata keçirə bilər. Bax, bunlara münasibətiniz necədir? Təşəkkür edirəm, Qələndər bəy, qardaşlıq dediniz, icazə verin, təzəcə efirə qoşulmuş qardaşım Əli bəyi salamlayım. Əli bəy, ürəkli qardaş deyilə biləcək insanlardan biridir, bunu mən yaxşı bilirəm və çox xoşdur birlikdə hamınızla efirdə olmaq. Vətəndaş təşəbbüsləri, Qələndər bəy, ümumiyyətlə, vətəndaşların gücü bu ən böyük gücdür. Bu gücdən qorxmaq lazım deyil. Belə bir söz var, deyirlər, bəla, dərd insanları birləşdirir. Türk xalqının dərdi bizim dərdimizdir. Türk xalqının sevinci, Türkiyə xalqının sevinci bizim sevincimizdir. Kədəri bizim kədərimizdir. Burada artıq hansısa bir bölücülük aparmaq, insanların təşəbbüsünün qarşısını almaq, bu olduqca yanlış bir yanaşma olardı. Mən hesab edirəm ki, bax, belə hadisələr əslində bizim özümüzə də cəmiyyət olaraq
parçalanmış cəmiyyət olaraq bunu deməliyik, etiraf eləməliyik. Səfərbər olunmaq, həmrəy olmaq, bir qeyri-formal, amma real əsasları olan bir vətəndaş anlaşması əldə eləmək üçün nadir şanslardan biridir. Və bu mənada mən düşünürəm ki, dövlət və hakimiyyət orqanları burada belə təşəbbüslərə nəinki mani olmamalı, hətta onlara qoşulmalıdır, bir qədər xalqa yaxınlaşmalıdır. O hakimiyyət xalq arasında yaranmış dərin uçurumu aradan qaldırmaq üçün bu fürsətdən istifadə eləməlidir. Bilirsiniz, siyasi elmlərdə dövlət strategiyalarında maraqlı bir məqam var. Bir çoxları düşünür ki, dövlətin ən böyük problemi, cəmiyyətin ən böyük problemi biri deyir yoxsulluqdan qaynaqlanır, biri deyir iqtisadi problemlərdən və təbii ki, onun ardınca gələn yoxsulluqlardan, biri deyir müharibədən, əsl elə deyil. Əgər biz artıq dəfələrlə tarixdə öz təsbitini tapmış siyasi strategiyalara baxsaq, biz görərik ki, dövlətin ən böyük faciəsi hakimiyyətlə xalq arasında uçurum yarananda baş verir. Artıq o dövlətin perspektivi olmur. Nə hökumətinin, nə xalqının, nə cəmiyyətinin, nə ölkəsinin, heç nəyin perspektivi olmur. Bu mənada mən əlbəttə ki, bilirsiniz, belə təşəbbüslərin hər zaman tərəfdarı olmuşam. Elə bu tərtər işində də demişəm ki, bu bizi birləşdirəcək bir hadisədir. Faciəvi hadisədir, ağrılı hadisədir, tarixdə çox ağır iz buraxacaq bir hadisədir. Amma gəlin bu hadisədən də bir yaxşı niyyət kimi üçün istifadə edək. Bəla dərddir bu. Bu hamı üçün dərddir. Bugün kimlərsə otursun isti kabinetlərdə düşünsün ki, bunun ona nə dəxli var? Yanılır. Bugün isti kabinetdəsən, sabah kənardasan, sabah sənin övladının başına gəlir, sənin doğmanın başına gəlir. Yəni, bu mövzunu indi mən bura qatmaq istəmirəm, amma sadəcə onu demək istəyirəm. Əli bəy də qoşuldu deyəsən, səhv eləmirəm. Yox, Əli bəy deyil. Yəni, mən demək istəyirəm ki, biz bax, bu təşəbbüsdə, birincisi bu situasiyadan bir vətəndaş təşəbbüsü irəli sürməliyik. Xalq olaraq hər birimiz 3 nəfər, 5 nəfər birləşsin, desin ki, biz Türkiyəyə yardım eləmək istəyirik. Biz ayrı şey istəmirik, miting eləmirik. Bundan xoflanmaq lazım deyil, belə şeylərdən. Və qoy elə yerli dövlət və hakimiyyət orqanları da bu təşəbbüsə özləri qoşulsunlar. Yox, qoy onlar onun önünə çıxsınlar. Və bir anlığa hiss eləsinlər ki, xalqın yanında və onun həqiqi mənada önündə olmaq nə deməkdir? Biz bir-birimizə bir, belə deyək də, xoş məramlı əl uzatmasaq, bu uçurum yarğana çevriləcək, o yarğan böyük bir dəriyə yaradacaq, sonra o dəriyədə hamımız batacaq, hamımız istisnasız olaraq. Mən bunu alqışlayıram, mən Heydər Əliyev fondunun da dəstəyini alqışlayıram, sadə azərbaycanlı insanın da dəstəyini alqışlayıram. Hətta kimlərsə o, belə deyək, qanunsuz vəsaitlərindən türk qardaşlarımıza dəstək verəcəksə, mən onu da alqışlayıram. Kimsə bir yol tapıb Suriyadakı insanlara yardım eləyəcəksə, bütün bunların hamısını ancaq alqışlamaq lazımdır. Çünki bütün bu xoşməramlı təşəbbüslər insanları birləşdirir və çox etibarlı təməldə birləşdirir. Təşəkkür edirəm sualınız üçün.